bizim çatın pul istəyirlər, ona görə pulum yoxdur. Pulum olsa da niyə müraciət edirəm? Bu da yoldaşımdır. Bu beyin kağızları da bunlardır, bel, nə bilim, ornaq. Hansı kağızları bunlardır, ornaq. Yaşadığımız yerdə budur. Yəni ki, bizdə olmuyor. Qonşular bizə kömək edib, bunları veriblər. Televizordur. Yəni, bəzi əşyazat qonşular verib bizə. Bu da kokuna gedir də, yəni ki, çöldə. Bu kokuna deyil, amma kokuna adı daşıyır. Yəni, imkanımız yoxdur da. Xeyrxalq insanlardan kömək istəyirik. Çox xaricdan artdı dərəcədə. Yəni, şəraitim yoxdur. Yəni, evim yoxdur, eşiyim yoxdur. Elə bir havada, sosial yardım üçün müraciət edilən, sosial yardım üçün də mənə köməkliyə eləmirlər. Yəni ki, alınmırdır, iş yerindən ərayiş olmalıdır. İş yerimdə yoxdur, əraş necə olur, mən fəhlə adamım. Çünki indi bu dəqiqə işə də çıxa bilmirəm. Yoldaşım tez-tez gedir özündən, ona görə mən çıxa bilməmişəm. Kokuna, bu qışda bu kokuna da olunmur deyəm ki, çox xaricdim, artı dərəcə bizə yardım edin. Artı dərəcə, çünki əsas mənə vacib odur. Ailəm, uşaqlarım, anam sağlam olsun. Xeyrxalq insanları çox xahiş edirəm ki, bizə yardım etsinlər. Bu mikrovat yox, yer paltarları qoyaq. Yəni, bu yerdə. Yəni ki, yerdə. Yaşadığım yerdə belə. Demirəm, belə bir qaz çəkilib, amma ona da gərək pul yükləyəsən ki, qaz yansın. İmkanım yoxdur ki, ona eləyim. Yəni ki, yaşadığım evdə budur. Yəni ki, bu soyuqda, bu qışda adam burada qalır. Yəni ki, yoldaşım da baş beyinlə genişləmə gedir. Yəni ki, əməliyyat olunmalıdır. Müalicə o vaxtdır, elə bir 2 il bundan qabaq. Gücüm çatanı, elə bir kursu elədim. Bir kursu da 250 manat pul götürür. Ona görə imkanım olmadı, bir kursu elədim. 2-3 kurs, 4 kurs olmalıydı. Yəni ki, imkanım olmadı, onu eləyim. Eləyə bilmədim. Yəni, indi tez-tez onu tutur. Ona görə mən fəaliyyətçilik eləyib gəlirdim, yəni ki, işləyirdim, gəlirdim. İndi onu işə də çıxa bilmirəm. Yəni, tez-tez özümünə gedir, 3 dənə körpə uşağı yanında bir şey olmurdu. Gərək yanında qalır amma. Yəni ki, imkanım yoxdur da. 3 evladım var, o ikisi ondan xəstədir. Elə bir oğlumda elə bir travma alıb, nədirsə, ya sürdürgə keçirib, onu bilmirəm, sonradan olub. Yəni ki, gözlərinə əyrilik olub, bir qızım da gərək qanun dəyişilməlidir. Uşaqlar da budur. Yəni ki, görürsən, gözlərindən əyriliyi var. Bax, bunun da gərək qanun dəyişilməlidir. Bunun da elə bir məktəbə düşməli, imkanım yoxdur ki, məktəbə qoyum mən. Gərək o dəftəri alasan, rüzqəni alasan, nə bilim, paltarı alasan, kitabı alasan. Yəni, imkanım yoxdur ki, onu alım mən. Yəni ki, bax, bu da anamdır. Yəni ki, müalicə olunmalıdır. Kağızları da hansı buradadır. Yəni ki, gücüm çatmır ona. Gücüm çatmır, pul istəyirlər, ona görə pulum yoxdur. Pulum olsa da müraciət edirəm.